Bəli, əzizlər. Səhidlər bulağından su içmək böyük təxri edici hissdir. Hatırladaq ki, Azərbaycan Respublikasının bu yaxın 2-3 gün ərzində 77 nəfər şəhidi var. Bunları da bunlar da Göyçayda şəhidlərdir. İkinci vətən müharibəsində bildiyiniz kimi 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-una qədər Azərbaycan Respublikasının rəşadətli ordusu 30 illik düşmən altında olan torpaqlarımızı geri qaytardılar öz canları bahasına. Bunlar da Göyçayda olan şəhidlərdir. Ümumi Azərbaycanın 3000-ə yaxın şəhidi oldu. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. 2 gün bundan öncə də Göyçayının Şəkər kəndinə bir şəhid gəldi. Məhərramov Elnur Nərbalıoğlu. Onu mən çəkib göstərmişəm, kanalda var. Baxmayanlar girib baxa bilərlər. Şəhidimizin Göyçaya gəlişi, xalqımız onu izdihamla necə qarşılayır, son mənzilə necə yola salır. Orada bir çox mürtəbəl insanlar çıxış edir. Hamısına baxa bilərsiniz. Hamısını çəkib göstərmişəm sizlərə. Və mən özümə borc bildim ki, bazara gəlmişkən şəhidlərimizi də çəkim göstərim. Bəli, bunu da bazar rəhbərliyimiz şəhidlərimizi unutmayıb. Allah canın sağ eləsin Seymur müəllimin. Şəhidlər bulağı kompleksini çəkib, tikib ərsəyə gətirib. Mən də sizlər üçün bunu çəkib göstərməyə yenə də deyirəm özünə dostluğum. Allah cəmi şəhidlərimizə rəhmət eləsin inşallah. Qazilərimizə uzun ömür can sağlığı. Allah şəfalarını versin. Müharibə iştirakçılarına uzun ömür can sağlığı. Bir dənə də şəhid ailələrinə də səbir. Şəhid yaxınlarına, qohumlarına, əqrəbalarına, ailələrinə səbir diləyirəm.